Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Zabrat 1 qəsəbəsində yaşayışlı və əşyaları ilə birlikdə satılan 3 otaqlı həyət evimizi təqdim eləyəcəm. Videomuzu sona qədər izləyin ki, bütün məlumatlarından xəbərdar olasınız. Evimiz Zabrat 1-də 118 nömrəli marşrut yoluna çox yaxın məsafədə yerləşir. Hər tərəfi yaşayış olan yerdir. Ümumilikdə sot yarım torpaq sahəsindədir. Yerdən də 9 daş kürsüdə tikilib. Onu da qeyd edim ki, ev əşyaları ilə birlikdə satılır. Tam hazır girib yaşaya biləcəyiniz evdir. Mətbəx mebeli, sanitar qovşağın aksesuarlarına qədər hamısı var. Kombisi də var evdə. Evin podvalına və çardağına girişi var. Sağ tərəfindənsə ətraf hissəsinə keçib baxmaq olur. Zaborundan məsafəsi saxlanılıb. Altı betondur, üstü kəmərdir. Dörd bir tərəfi qoşa daşla tikilib. Pəncərələrin reşotkasına qədər var. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaclarının da hər biri var. Bu evimizin dəhliz hissəsi. Dəhlizə daxil olduqda solda gəlir qonaq otağımız. Qonaq otağında televizor və stol stul dəsti götürüləcək. Qalan bütün əşyalar satış zamanı evin içində qalır. Hər bir otağında geniş pəncərəsi var. Evimizin qiyməti isə cəmi 55 min manatdan satışa çıxıb. İnşallah ki, real alıcılar olarsa, qiymətdə endirim olunacaq ev sahibi tərəfindən. Bura mətbəximiz, mətbəxi istipoldan ibarətdir. Mətbəx mebeli də var. Ünvanını bir daha qeyd edirəm. Zabrat 1, 118 nömrəli marşrut yolunun tam yaxın məsafəli, sot yarım torpaq sahəsində yerdən də gördüyünüz kimi 9 daş kürsüdə tikilib. 3 otaqlı evdir, tam hazır gir yaşa əşyaları ilə birlikdə satılır. Evimizin qiyməti 55 min manat sənədi, bələdiyyə sənədidir. Əlavə də nə sualınız olsa zəng eləyərək məlumat ala bilərsiniz. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Sona qədər izlədiyiniz üçün təşəkkürlər. Bu da sonuncu yataq otağı.